Cir Şahmaloğlu sahibsiz itlərin hücumuna məruz qaldı. Başına gələn faciəli hadisədən sonra sənətçi komaya düşdü. Yeganə Mürsəlovanın əsəblərini tarıma çəkdilər. Müğənni ona edilən haqsızlığa üsyan edəcək. Rejissor olmaq arzusunu illərdir ürəyində boğan Pərviz Bülbülənin çəkəcəyi filmin baş qəhrəmanı kim olacaq? Meyxanaçı keçmişindən elə faktlar ortaya qoyacaq ki, hər kəs heyrətlənəcək. Türkiyədə Sibelcan kimi məşhur olmağı özünə hədəf seçən Şəbnəm Tovuzlunun ulduzu parladı. Birazdan... Tamaşaçılar, ekran karşısında bizi izleyen değerli izleyiciler, mahnımıza ses verin. Her vaxtımız seyir olsun ve bugün bir-birinə maraqlı qonaqlarımızı dəvət etmək istəyirəm. Gözəl sənətkar, əzizimiz Tacir Şahmaloğlu. Hoş geldin Tacir Məli. Yaman geç geldi sana. Sabahınız xeyir olsun. Deyirəm ki, doğrudan həqiqətən də Allahımıza qurban alım. Elə gələ gələ deyirəm Allah, sənə qurbanım. Sən özün kimi elə gedim çatdı. Gedim ama yenə də gəldik çatdıqda, şükür Allah. Çatdınız. Yani, ama geciktiğinizə görə cərməlisiniz. Deyim cərməsi nədir? Ölmürəm belə cərmədən ötəri. Müzik işlərimizi salamlayıram. Əgər bugün bir sənətkar qonağımızdırsa, cərimə əzizin mahnısıdır. Buyurun. Buyurun. Hə. Başdan alqışlar gəlir. Seni gördüm, sanki Emre yaz geldi. Bir hasretle yüreğimi çöklendi. Ne için indi bu bağışlar körendi? Ne sen bildin, ne ben bildim azizim. Ne için indi bu bağışlar körendi? Ne sen bildin, nəməl bildin əzizim. Müzik
ateş söndü, işimizin kalmadı. Bu sevgiden kimler kimi gün aldı? Bu sevgiden kimler kimi gün aldı? Bu sevgiden kimler kimi gün aldı? Ne sen bildin, ne ben bildim azizim. Bu sevgide kimler kimi gün aldı? Bu sevgide kimler kimi gün aldı? Sen bildin, ne ben bildim azizim. Hiç bilmedik, nice sevdik sinemden. Hiç bilmedik, nice ayrılan. Sen niye gelmişsin? Son görüşe kara nefes gelmişsin ya. Kurban olum otur dincen ayrılan. Ay sevgilim. Sen ah değiller insanı insanla söz barıştırar. Bir ayak sakla bir ayak sakla sual verim cevap ver ay zalim. Ah değiller insan insanla söz barıştırar falan. Yoksa birden gözler mi yaş tutar? Ezahımla özümü kargış tutar. Çetin gündüz bu ayrılığı baş tutar. Vaktim varsa gözle gece ayrılar. Ay görebilmedin ya, ya kıştan bahar ben. Sevgilim
düşen sözleri her biri bir gayr hazanedendi. Ay aman. Gece geçti, biz ayrılabilmedik. Ayrılıkta birazdan dört ayrılabilmedik. Bu defa da git, böylece ayrılan yoktur. Neçe vaxtdır, ne qərarım, ne yüzarım gitmiş, beni yad eyləməmiş sevgili yarım. Gözlemişim, o benim kalbime doşmuş, ben onu bilmemişim. Yatırmayıp sübhe kadar hiçbir hayal eylemişim. O benim sevdiğimi sandı yana söylemişim. Sabahınız xeyir olsun, Nayna xanım. Qonaqlarımızın, burada eləşən qonaqlarımızın və televiziya önündə bizi seyr edən bütün izləyicilərimizin sabahı xeyirli, nurlu olsun. Bəli.
Şəbnəm, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun deyirəm bütün tamaşaçılarımıza və burada əyləşən qonaqlarımıza. Nə xoş ki, belə gözəl sənətkarla, belə gözəl dostumla həqiqətən dəvət eləmişsiz. Siz mənim canımsınız, bugün bilirsiniz, elə... həmişə sizin qolunuzda. Qarşılıqlıdır Şəbnəm. Təbii ki, bugün Şəbnəm, Allah rəhmət etsin, hər kəs bilir artıq. Bugün, ümumiyyətlə, bu haqda düşünürəm ki, az danışarıq. Çünki evdən zorla çıxardırıq Şəbnəmi ki, efirə gəlsin. Çünki bilirsiniz ki, Şəbnəm, biz bu haqda danışmışıq, həyatı haqqında danışıb Şəbnəm bizim evlilişimizdə. Şəbnəmin mənəvi anası olan xanım həyatdan köçüb. Allah rəhmət etsin. Tacir müəllimin həmişə bir sözü var. Bəli. Biz illərdir, yəni mən bu səsi, bu avazı Allah versə də, bunun yolunu bu kişi öyrədib mənə. Aha, yəni, əsas məsələ. Mən heç vaxt, mən əmək itirən insan deyiləm və onu danan deyiləm. Mən ilk dəfə əlimə mikrofon aldığımda belə demişəm ki, mən ömrüm boyu bu sənəti, bu cəhcəlalı, bu yolda addımladığım yolu bu kişiyə borçluyam. Ona can sağlığı arzulayıram. Yəni, həmişə bir sözü vardı, deyirdi Şəbnəm. Xeyirlə şər qardaşdır, bunu hər kəs bilir və sən çalış həmişə içindəki o acını, içindəki o qəlbindəki o ağrını tamaşaçılara o qədər də hiss etdirmə. Yəni, sən evində olan, sən də, bəli, biz hər kəs səni dərd və şərik ola bilərik, amma izləyicilər var ki, yəni o səni durğun və solğun görmək istəmir. Ona görə də bugün mən istədim ki, sizin təklifinizi qəbul etdim və sevə-sevə də gəldim, nə yaxşı da gəldim bu cür insanlarla. Təşəkkür edirik. Hörmətli tamaşaçılar, indi hazırda mən onun yolunu səbirsizliklə gözləyirdim, çünki o mənə çox əziz bir insandır. Nəyə görə deyəcəm? Hələ efirdə heç, ümumiyyətlə, mənim həyatda bu insanla tanışlığım olmadan uzun bir şeiri vardı. İki dəfə, üç dəfə öz ifasında dinlədim və əzbərlədim. Əgər ürəyimə yatan bir şeir varsa, o mənim beynimə həkk olunur. Üç dəfə yetər ki, mən onu dinləyim. Nə qədər istir uzun olsun, uzad olsun, uşaqlıqdan bu vərdiş var. Mənim də babam böyüdüb. Babam mənə belə uzun şeirlər çox öyrədib. Mən saatlarla bəlkə, bunu iki dəfə söyləyirəm efirdə, uşaqlıqda bəlkə, nə bilim, neçə vərəq səhifə şeirləri əzbərdən söyləyərdim. Hər kəsə təəccüb edərdi ki, şeir indi bitəcək. Şeir də bitmək bilmirdi. Və bugün həmin o gözəl insanın ürəkdən bizi, o ürəyimizi titrədən, çünki fitri istedada sahib bir insandır. Mən əminəm ki, o uzun illər nə qədər yazdı, pozdu və Allah da taala onun bu fitri istedadının qarşısında ona bu şöhrəti qazandırdı, ona bu şöhrəti verdi. Mən bu çox şadam ki, ümumiyyətlə, bir gün boş vaxtı yoxdur, hər dəfə səfərlərdədir, çünki o xalq tərəfindən sevilir. Xalqın adından danışmaq biraz çətindir, amma sevilir ki, mən onu bugün belə deyək ki, kalendarı doldu. Təqvimdə bir dən boş yer yoxdur, maşallah olsun. Bugün bərabər onunla şeir söyləyəcək, çünki o hər dəfə şeir deyəndə məni kövrəldir. Anonsu izləyək, anonsdan sonra sizin alqışlarınızla onu dəvət edəcəm bura. Kim gələcək? Rejissor olmaq arzusunu illərdir ürəyində boğan Pərviz Bülbülənin çəkəcəyi filmin baş qəhrəmanı kim olacaq? Meyxanaçı keçmişindən elə faktlar ortaya qoyacaq ki, hər kəs heyrətlənəcək. Birazdan. Bəli, hal-hazırda Pərviz Bülbülə!
Çok güzel olmuşlar. Böyle. Çok sağ olun. Teşekkür ederim. Sabahınız hoş hayır. Geldin. Sabahınız hayır olsun. İşleyip, işleyip. İşleyip, biz işleyip, bu da işleyip. Nezlesin, sabahınız hayır olsun. Konaklarımıza sabahınız hayır olsun. Super buyum bu efir olacak. Hürmet amaçlaşılar, şehir diyecek Perviz'ine. Değişme olacak birazdan. Aha şehirde en sevdiğim bir kelime var. Seni sevdiğim, utanıram ben. Aaa, o nece yazmışsan? Bir tane reklam fasilesine geçecek. Soruşum o nece yazdım. Tacir Şahmaloğlu sahipsiz itlerin hücumuna məruz qaldı. Başına gələn faciəli hadisədən sonra sənətçi komaya düşdü. Birazdan. Rejissor olmaq arzusunu illərdir ürəyində boğan Pərviz Bülbülənin çəkəcəyi filmin baş qəhrəmanı kim olacaq? Meyxanaçı keçmişindən elə faklar ortaya qoyacaq ki, hər kəs heyrətlənəcək. Birazdan. Başlayalım. Ay eller, gemimi daldın benim. Gözümün önünde kucaldı yanağın. Kesildi. Gözüme görmeyim kanım, gözümün önünde kucaldı yalanım. Ne kadar azaplar çekti yolumda, gül çiçeği bitirdi sağım solumda. Ben özüm var gücde yolum kalımda, gözümün önünde kucaldı yanağım, kucaldı yanağım. Laylasız çağladık şirin dilimde ve itti bizleri aldı gelinde. Hiç insan yok imiş ömrün elinde, gözümün önünde kocaldı yana. Kucaldı yanağım ay. Arzu dileğimdir bahar çiçeği, arzu dileğimdir bahar çiçeğim. Kaş arzu dileğim olaydı bana, yüreğim döyünüp zayıf vuranda. Kaştan bürəyin olaydı manam, kaştan bürəyin olaydı manam.
sənə qurban olum anam, kəş özüm sənə qurban olum anam. Tacir mənim ana muğamı ifa etsin. Təbii ki, anaların qarşısında baş əyirik. Allah Taala onları var eləsin. Həyatdan vaxtsız köçənlərin Allah Taala rəhmət etsin və Şəbnəm Tovuzlu mən ümumiyyətlə keçən mövsüm biz başlayanda qonağımız olandı. Mən ondan özüm müsahibəni aldım. Və bu həyat hekayəsi mənə o qədər kövrətdi ki, bilirsiniz ki, mən bunu təkrar-təkrar danışmaq istəmirəm. Sadəcə olaraq Şəbnəm bir neçə ildən sonra bilir ki, o böyüyəndən sonra ki, onun valideynləri öz mənəvi valideynlərdir, yəni onunla böyüdən valideynlərdir. Şəbnəmin anası çox gözəl bir ziyalı bir xanım olub və doğma anası hələ ki, Şəbnəm heç onu görmədən vəfat edib. Neçə yaşınız vardı Şəbnəm onda? Bir yaşım olub. Bircə yaşınız olanda Şəbnəm öz anası bəralar rəhmət etsin. Hətta Şəbnəm anasının gündəliyini gətirmişdi bizim efirimizə. Elə yeri məqamı gəldi deyə Pərviz Bülbülədən ifasında bir gözəl bir ana mahnısı var. İstədik Pərviz də. Məmnuniyyətlə. Yəni, bütün analara hədiyyə olsun. Bəli, gəlsin.
Teşekkür ederim Perviz. Teşekkür ederim. Çok güzel. Var elesin. İndi elə çıxmasın ki, mən mövzunu bunun üzərində qurmuşam, amma Tacir Şahmalıoğlu bugün bir klip bizə göstərəcək. Yenidir, hə, Tacir müəllim? Və orada ananızı görüntüsü var. Nə zaman çəkdiniz? Haradasa bir 10 gün olar. 10 gün olar. 10 gündür ki, klip ərsiyə gəlib. Aha. Və eksklusiv olaraq birinci görüntü ATV-də olacaq. Təbii ki, mahnı da işləyəcək, klipdən görüntülər də təqdim edəcək tamaşaçılarımıza. Ümumiyyətlə, Şəbnəmə belə bir sualım var. Neçə yaş vardı Şəbnəm, indi sən böyüdən ananın yaşı nə qədər idi? 70 yaşı var idi. 70 yaşı vardı. Amma o qədər qəlbi kövrək, o qədər başqa cür insanı idi ki, O, mən 15 yaşımda bilmişdim, yəni anam rəhmətə getdiyini. Bəli. Yəni, məni xalam böyütdüyünü, mən heç anasızlıq, heç nə hiss etməmişdim. Doğma xalandı da, hə? Hə, doğmaca. Yəni, o mənə o qədər belə, özü də yəni, heç evladı olmamışdı, onun tək gözü ağı qarası mən idim. Bəli. Yəni, ömrünü, həyatını mənə bağlamışdı. Yəni, onun ölümü mənə elə, mən bir yaşımda bilmədim ana nədir, ana itirmək nədir, onu siz şahidsiz, oxumusuz o gündəliklər hamısını. Amma mən indi anasızlıq nədir onu hiss eləyirəm, mən həqiqətən çox pis. Onlar bir müdaxilə edeyim. Bəli. Bir, ümumiyyətcə, Allah hər bir ailəyə, yəni, körpə qismət eləsin. Amma elə ailə var, görsən, gedir, onu yəni, uşaq evini götürür. O evə gələndən sonra artıq orada onlar hamısı itirib, ancaq ana-balalıq qalır. O qədər bağlanırlar bir-birinə ki. Hə, yəni, orada ögeylik, doğmalıq, arada sevgi yaranır. Amma mən Şəbnəmin ümumiyyətcə, biz 4 il bir yerdə tərəf müqavilim olub. Şəbnəm ümumiyyətcə fərqli bir, həqiqətən də fərqli bir qızı. Deməli, mən son zamanlar bilmişəm ki, o onun ögey anasıdır. Mən onu... Son zamanda bilmişəm. Mənlə o işlədiyi vaxtlar o qədər o insana o qədər sevgi göstərirdi. Tez-tez gedib, mamamla gedib, görüşüm. Mən bu son zamanda bilmişəm ki, onun öz anası deyil. Allah'ın da olsun, məndən işləməyəndən sonra efirdən bilmişəm ki, onun öz anası deyil. Ama şərt deyil yəni, qədər, dünyaya gətirsin. Ana onu böyüdəndi, ana ona tərbiyə verəndi, ana onu sevib bağrına basandı. Yəni, mən onda hər şey gördüm. Yəni, onun ölümü həqiqətən mənə çox ağır oldu. Yəni, bu artıq demək olar ki, 10 gün yoxdur heç, amma həqiqətən çox ağır oldu. Mən hətta telefonu evdə birdən əlimə alıram, mən gün ərzində 2 dəfə danışırdım. Götürürəm, istəyirəm ki, soruşum, görüm papa, mama necədir. Birdən düşünürəm ki, mən atamla danışacağım, həmişə deyirdim, ver mama, ya da səsi gəlir. O mənə çox pis təsir eləyir ki, mən... Yadımdan çıxır ki, artıq o yoxdur. Yəni, bilmirəm, ananın qocası, cavanı yoxdur. O içi, bir də mən heç vaxt, onun biraz qapallığı var idi. Qəlbində idi o yumuşaqlıq. Hiss etdirməzdi sevgisini. Uşaqlıqdan, körbəlikdən deyirdim ki, yəni düşünürdü, o heç vaxt məni belə dəhşətdə öpməzdi, yəni bağrına basmazdı da. Yəni, o insanın bir xarakteri var, deyir də. Onun xarakteri o sözlərinlə bildirərdi. O mütləq deyir ki, doğmayalı, baş soyuq qanlı, insan sevgisini bildirə bilməyir. Mənim ayağıma daş dəysə özünü öldürərdi. Mən doğmasıydım, ya deyildim, yəni mən başqa doğmasıydım, xala ana yarı deməkdir. Amma mən ayın birində bir el şənliyində oldum Şəmkirdə. Toydan çıxdım, gecə saat 1-in yarısı idi. Şofir Bakı tərəfə yönlənəndə dedim ki, yox, üzü Tovuza tərəf sür, ürəyim anamı istəyir, sadəcə görmək istəyirəm onu, mən əhqədəm burada, istəmirəm ağlayam. Allahıma qurban olum, yaxşı da getdim. Getdim o gecə nə oyuna yatdım, durdum, ayın ikisi qayıtdım şəhərə, üçü dedilər, dünyasında iş. Nə yaxşı ki getdim, özümə bağışlaya bilməzdim heç vaxt. Ürəyimə mi damlaşdım? Elə bir ki, ürəyimə damlaşdım, heç vaxt özümə bağışlaya bilməzdim, çünki mən... 3 həftə idi onu görmürdüm, gəl deyirdi, ürəyimsiz istəyir. Yaxşı da getdim, düşünürdüm, gəlin Bakıya, uşaqları götürüm, bir həftə sonra gedərəm. O gecəni yatdım, səhər ayın ikisi qaydanda, yəni o heç vaxt deyirəm, məni elə öpməzdi. Qucaqladı məni bəlkə bir 5 dəqiqə üzümdən, gözümdən, dodağımdan öpdü. Yəni mən unamadım ki, yəni bu insan...
yani insan deyirlər ölümünü bilir, bu düz bir şeydir, hiss eləyir. Yəni bir günün içində heç yəni tromb deyilən bir şey ürəyə bir dəqiqə o heç əzab çəkməyib. Yəni bu çox pis təsir elədi mənə. Allah bütün analara, Allah Tacir müəllimin gözəl nurlu anasına rəhmət eləsin. Allah rəhmət etsin. Bir şey söyləyəcəm Şəbnəm. Bu mövzunu bir də soruşum daha qayıtmayacağam. Mövzunu yəni, gələcək verilişlərə də qayıtmayacağam. Mən sizə də dedim ki, bu mövzunu açmayaq. Mən siz bilirsiniz necə çox istəyirəm. Yox, bu mövzunu yəni, açmaq sözü olmayıb aramızda. Biz danışmamışıq elə söhbət. Yox, mən sizi çox istəyirəm. Yəni deyirəm bu söhbəti elə bir də açmayaq, yaxdı, açmaqlayaq, saxlayaq söhbət. Bu verilişdə elə bu son sözünüz olsun, kövrəlməyək. Bir şey deyəcəm sizə. Ümumiyyətlə, Şəbnəm Tovuzluda bir qəribə xasiyyət var. Biz açmadığımız söhbətləri gedib başqa verilişlər də açır. Və sonra mən dönə-dönə tapşırırsınız ki, bu söhbəti açmayaq. Sonra deyim, Şəbnəm, axı mənə dönə-dönə, mən özü biri, mənə bir sirə etibar eləyəndə, siz bilirsiniz də mənə xasiyyətimi, danışmaram. Biri mənə desə ki, bir həyatda danışmaram, ay, siz belə nə olur olsun danışmaram. Yox, bugün mən əlbəttə burada ana haqqında danışarım. Amma dərsə danışarım. Amma çünki bu böyük bir şeydir. Mən düşünürəm ki, sir bir insanın sözü bir əmanətdir. Onu da qorumaq lazımdır. Amma bu söhbət olmamışdı deyə mən danışdım. Hə, aramızda olmamışdı bu söhbət. Hər kəs bilir, anam rəhmətə gedib, hər kəs bilir. Yəni bu, Allah rəhmət etsin Şəbnəm. Biz qısa fasilə ayrılırıq, hörmət tamaşaçılar. Gəlmli notlara dağılıyaq, qoy elə... Maşallah, inşallah mən düşünürüm ki, gələcədə Şəbnəm Tovuzla bir gözəl efirdə ayırmaq olar. Mən elə gəlir ki, siz o bu defilərdə olmuşsunuz ki, gözəl bir veriliş aparıcısı ola bilərsiniz. Mən belə fikirləşirəm amma. Çünki dəfələrlə siz mənimlə verilişlərdə olanda, dəfələrlə bunu şahid olmuşam ki, ümumiyyətlə insanlar var ki, sadəcə oturub başqasına belə şey baxır da, hə, filan kəs belə gündə efirdədir, nə bilim nədir, nədir, nədir. İnsanlar da var ki, üzərində çalışır, özünü inkişaf elətdirir və buna da paxıllıq etmək lazım deyil. Ümumiyyətlə bizim elədiyimiz, ərsə gətirdiyimiz işlər həddindən artıq çox böyük bir zəhmətə və əməyə söykənir. Məsəl üçün, mən nə zaman baxıramsa, Şəbnəm gah Türkiyədə konsertdədir, gah klip çəkir, gah bütün günü çəkilişlərdir. Amma bütün bu tempdir də bunlar hamısı insanın enerjisi getməlidir buna. Və sonra da kimsə baxıb deyəndə ki, Pərviz bir belə yaman belə məşhurlaşdı. Yəni insanlar bunun üzərində çalışırlar, yatmalar. Yəni məsələn deyirəm, hamımız üçün bu ünvanına deyilir. Nani xanım, hamının ünvanına deyilir bu söz. Yəni siz reklam fasiləsini ikinizi saxlayaq. Gedib qayıdaq biz reklam fasiləsinə çıxaq. Reklam fasiləsindən sonra davam edəcək. Tacir Şahmalıoğlu sahibsiz itlərin hücumuna məruz qaldı. Başına gələn faciəli hadisədən sonra sənətçi komaya düşdü. Birazdan. Rejissor olmaq arzusunu illərdir ürəyində boğan Pərviz Bülbülənin çəkəcəyi filmin baş qəhrəmanı kim olacaq? Meyxanaçı keçmişindən elə faktlar ortaya qoyacaq ki, hər kəs heyrətlənəcək. Birazdan. Tacir Şahmalıoğlu sahibsiz itlərin hücumuna məruz qaldı. Başına gələn faciəli hadisədən sonra sənətçi komaya düşdü. Birazdan. Yeganə Mürsəlovanın əsəblərini tarıma çəkdilər. Müğənni ona edilən haqsızlığa üsyan edəcək. Birazdan. Bəli, davam edir görməyə tamaşaçılar. Pərviz Bülbülə ait bir maraqlı sujetimiz var. Gəlin izləyək. Bir zamanlar mən uşaqdım, nə qəmim vardı. Nə də qəm çəkməyə bir vaxtım olardı. Fikrim ancaq küçədə, məhlədə tindəydi. Gözləyərdim ki, nə bax məhlə dolardı. O, böyük arzularla doğuldu. Uşaqlıq çağlarının xiffətini çəkən Pərviz bütün hisslərini yazdığı meyxanada bəyan elədi. Yadıma düşdü uşaqlıqdakı gizləm taç. Gözləyərdi gözünü kimsə yumar qaç. Ya da ovcunda biri nə isə gizlədərdi. Soruşardı denən ansında deyim aç. Ağa Mirzə, Kərim, Vüqar Maştağalı, Məşədi babanı özünə ustad sayan Pərviz doğulduğu qəsəbənin adını təxəllüs götürərək meyxana meydanına atıldı. 20 yaşındaykən o özünü məşhur meyxana yarışmasında sınadı. Zaman keçdikcə daha çox tanınan Pərviz musiqili meyxanalar deməyə başladı. Rejissor və aktyor olmaq istəyən,
Amma dülgər çalışan gəncin həyatı büsbütün dəyişdi. O nə vaxtsa bütün planlarını gerçəkləşdirib, əsl Pərvizin kim olduğunu hamıya göstərəcək. Səhnədə mənə inanmayın deyən Pərviz Bülbülə əslində özünü gizlədir. Məyi sevən, böyük iddiaları olan, möhtəşəm səhnə şousu reallaşdırmaq xülyasına düşən Pərviz hələ ki istəklərini həyata keçirə bilmir. Onun böyük arzuları atalıq borcu önündə uduzur. Qısaca da olsa... Bu yaxşı vurğuladı. Onu yaxşı tapmışsa axırda. İnsan hələ bəzən görsən ona görə uduzur. Mən hər dəfə deyirəm, mən əslində... Bax, o həyatda belə gəlirəm. Mən niyə görə müsahibə aldılar məndən, dülgər işləməyim barədə dedim. Dedim, mən meyxanaya təzə başlayanda istəmirdim o getdiyim məclislərdə gözüm pulda qalsın. Hı-hı. İstəyirdim öz təlabatlarım hamısı yerində olsun ki, sırf işimlə məşğul olum, sənətlə məşğul olum. Ona görə çalışırdım ta o vaxta qədər ki, o özü mənə qazanc verdi. Sonradan başladım, nə bilim, müəyyən musiqilər, meyxanadan sonra müəyyən mahnılar, müəyyən janrlar, şeirlər, duetlər. Adam var düzdür belə dedi ki, Pərviz niyə belə eləyir? Amma vallahi mən heç kimi başa sala bilmirəm ki, o yaradıcı insan özünü axtarana qədər onu saxlaya bilməyəcəksən. Oba buradan girib, oradan çıxacaq, onu qatacaq buna, bunu qatacaq buna. Yəni mən meyxanaçı doğulmamışam. Anam məni meyxanaçı doğmayıb ki, mən deyim meyxanaçıyam. Sadəcə meyxana deyə bilirəm. İndi bilmirəm, bəlkə heç nə bilim, rejissor da deyirəm, aktyor da deyirəm. O insan yaşadıqca özünü tapana qədər nə mənada özünü tapana qədər, o nəyi bacarır onu tapana qədər. Amma şükür Allaha ki, özümüzü tanıyandan meydandayıq, xalqın arasındayıq. O mənə tərbiyə verən atan, ananın da başına aşağı qoymamışamsa bu millətin qabağında, ona fəxr edirəm başqa şeyə. Sağ olun, buradan valideynlərinizi izləyirəsə bizə. Mən bir şeyə qeyd edəcəm, o dedim, atam, anam da baxır səhər-səhər sabahları xeyir olsun. Məndə bir psixologiyamda bir şey var ki, yəni mən efirdə olanda, bilmirəm onun bəzi hansı sənətçilər eləyir, eləmir. Mən biraz fərqlənməyi sevən adamam. Əslində, mənim oxuduğum meyxanada, musiqidə qəribə bir şey yoxdur. Hamın elədiyidir. Yəni, biz hamımız eyni bazarın içindəyik. Burada fərq mənə elə gəlir başqa şeylərdədir. Görüntüdə mi deyim, ya hansısa psixologiyada mi deyim. Məsələn, mən efirdə fanatım üçün işləmirəm. Amma sadəcə fanat məni sevir. Mən azarkeşim üçün işləmirəm. Mən efirə çıxanda gözümün qabağına gələn öz valideynlərimdir. Niyə görə? Çünki mənim dostum var, tanışım var. Mən istəyirəm onlar efirdə mənə baxanda onların da ailəsi kanalı çövürməsin. Mən o çərçivədə özümü aparım, ora qədər danışım ki, yəni öz atamdan, anamdan utanmayım deyənə, hamının ailəsində də mənə baxsınlar. Yəni, məqsədim budur. Sırf mən durum, yaxşı şair olum, yaxşı musiqiçi olum, belə bir şey yoxdur. Ona görə bugünlər bu xalqın hesabına, bu xalq məni qaldırır, dəstək olur mənə, sağ olsunlar, xeyrəm. Bax, belə, o anonsda qeyd edirdi Pərvizindən, keçmişindən cəmaatı heyrətləndirən bir şey. Valla, o yeganə xanımla da belə güldü burada. Hamımızın keçmişi, hamının bildiyi kimidir. Yəni, burada bu günləri Pərviz Bülbülə tanınır deyənə, pah, onun qeyri-adi bir keçmişi yoxdur. O, elə sizin kimi, adi, yəni, normal, özü üçün böyüdü, məhələdə, oynadı, işə əsgər getdi, işlədi bir az, sonra gəldi meyxanaya. Belə qeyri-adi bir, yəni, keçmişində. Tanınmışların həyatında qeyri-adi şeylər az ola bilər. Amma tanınmamış insanların həyatında o qədər qeyri-adi şeylər baş verir. Sadəcə olaraq göz önündə olduğumuz üçün daha çox efirdə olan insanlar haqqında danışılır. Biz biraz meydandayıq. Bir dəfə Cem Yılmaz'ın bir şovsu vardı. Şovsu olurdu hər zaman. Orada bir kəlmə işlətmişdi. Yəni, baxıram, verişlərdir, izləyirəm. Nə oldu? Biz idik belə olan. Biz bir gündə xəbərlər oxuyuruq. Cürbəcür faciə deyirəm də o xəbərləri. Mən ümumiyyətlə çalışıram ki, o xəbərləri görməyim. Çünki insan, belə deyək də, yaşamaq istəmir o xəbərləri oxuyur. Yəni, o qədər insanın içində o ülvi, təmiz, bütün o duyğular məhv edəcək xəbərlərdir. Heç oxumaq istəmirəm, üstündən keçirəm. Sadəcə olaraq biz indi efirdə olan insanlar göz önündədirlər deyə bunlar hamısı danışılır və
Bugün Tacir Şahmalıoğlu bizim qonağımızdırsa, Tacir mənim bizim efimizdə o gözəl anası ilə də qonaq olub. Demək olar ki, bütün o məsələlər danışılanda hər dəfə də efirlərə çıxıb. Yəni, tamaşaçıya bu maraqlıdır. Çünki onlar pərəstiş etdiyi müğənnidir, sənətçidir. Və onun keçmişi də maraqlıdır, bugünü də maraqlıdır, sabah nə edəcək, nə etmək istəyir, o da maraqlıdır. Ona görə də siz gözəl bir şey vurguladınız. Ən gözəl məqamı idi ki, mən efirdə olanda özümü elə aparıram ki, valideynlərimdən şəxsən heç utanmayayım birinci, sonra başa. Əsas məsələ odur ki, biz efirdə hər kəs bunu dərk etsə və düşünsə ki, efir məhz biz o elə bir məkandır ki, ideal bilirlər. Sizin nə qədər fərəsi uşaqdan tutmuş böyüyə qədər o qədər mən görürəm də konsertlərdə həddini artıq çox yəni sevilirsiniz hər biriniz ayrı-ayrılıqda. Və sizə bənzəmək istəyən o qədər yeni yetmələr indi böyüyür, uşaqlar böyüyür. Yəni fərəsiş etdiyi insana bənzəmək istəyən o qədər insanlar böyüyür. Və necə görünsəz onlar üçün bu ideal bir formadır. Və təbii ki hər kəs hər sənətdə olan, televiziyada olan insan bunlara diqqət etsə düşünürəm ki mən də istəyirəm ki bizim də hamının mənfi cəhəti var. Hamının öz bir xarakteri, mənfi cəhəti var. Mən də istəyirəm həmişə elə xalqa o tərəfləri gərəksizdir. Yəni, daha çox biz yazsaq, yaratsaq, oxusaq. Bizim missiyamız nədir? Cəmaatın fikrini dağıtmaq, cəmaatı fikirə salmaq yox. Yəni, biz kimisə el şənliyinə gedirik, toyuna gediriksə, yəni bu atalar söz var, bağışlayın, kör-kör gör-gör deyirlər. Bu belədir, mən toya niyə gedirəm? Mən toya onu ağladmağa gedmirəm ki. Mən toya gedirəm, onun əhval-ruhiyyəsi düzəlsin, qəmini dağıdım. Adam, mən içimdə nə qəm daşıyıram, onu da gedib orada ona desəm, aləm deyəcək bir-birinə. Ona görə Allah mən həmişə deyirəm, edirəm, biz yuxudan duranda arzulayırıq ki, hava qaralı, necədən şahtlıq olsun kimisə həyətində, kimisə evində. Biz şahtlıq arzulayan adamlarıq və Allah bu hörməti, izzəti almasın bizdən. Valla, mən axır vaxtlar, deyəsən elə də olacaq, mən cəmaatla dostam. Yəni, görəm, valla, bu cəmaatla Bu cəmaatdan önə qaçmaq olmayacaq. Bu günləri məni Pərviz Bülbül eləyən kimlər olub? Heç kəsini tanımadığı, məsəl üçün, ən kasıb təbəqələr. Mən təzə meydana çıxanda gecə saat 4-də, 5-də mənə palatka toyunda əl salan uşaqlar məni qaldırıblar. Valla, andır Allaha. Bu günləri mən çıxıram böyük arenaya, məsəl üçün, 1000 adam, 2000 adam var, müəyyən təbəqənin adamları var. Amma məni onlara sevdirən, onların tanımadığı səhər valla günortu 3-də, 4-də yuxudan duran uşaqlardır. Gecə 4-də, 5-də Pərviz promo deyəndə əl salırlar. Bax, o millətimə qurban olaram. Valla, mən onların dəstəyi ilə qalxmışam. Bugün də çalışıram. Onlarla o hörməti, izzəti qoruyum. İşte, vəda etən nəsə demək istəyirsiniz, yoxsa necə? Görüm, deyə bilərəm. Aha, deyərsiniz. Yenə çəkdü sınağa meydan olan yerdə məni Yenə çəkdü sınağa meydan olan yerdə məni Yenə çəkdü sınağa meydan olan yerdə məni Mənim öz millətimdir dura mənim gərəyimdə O səbəbdəndir halallıq da vardı çörəyimdə Meyxanam bir yana mən fəxr edirəm ürəyimdə Yaradıb Tanrı Azərbaycan olan yerdə məni Yaradıb Tanrım Azərbaycan olan yerdə məni Yenə çəkdü sınağa meydan olan yerdə məni Yenə çəkdü sınağa meydan olan yerdə məni Yenə çəkdü sınağa meydan olan yerdə məni Gərək insan bu həyatdan görə həmçin götürə Və ağıllı bir gedişatla ömrünü ötürə Atam məni böyüdüməyib pulum içində görə Böyüdübü görsün həmşə insan olan yerdə məni
Böyüdüb görsün həmşə insan olan yerdə məni. Yenə çəkdü sınağa meydan olan yerdə məni. Yenə çəkdü sınağa meydan olan yerdə məni. ATV malikdir sən bilirsən şana şərəfə. Və sən də çox azərkeşlərin almısan hədəfə. Deyirəm ki, ayna nənə cəb ATV bu dəfə. Rəva görməyib burada türkan olan yerdə məni. Bugün rəva görməyib türkan olan yerdə məni. Yenə çəkdü sınağa meydan olan yerdə məni. Yenə çəkdü sınağa meydan olan yerdə məni. Gəlmişəm bu gün Anə xanımın dəvətinə. Mən də gəlmişəm bu gün Anə xanımın dəvətinə. Ki burada tamaşaçının bələd olar diqqətinə. Ki burada tamaşaçının bələd olar diqqətinə. Həmişə bu xalqın gedəy toyna ziyafətinə. Bu xalqın gedəy həmişə toyna ziyafətinə. Görəsiz xeyli dəstə insan olan yerdə məni. Görəsiz xeyli dəstə qonaq mehman olan yerdə məni. Yox, açıq deyə bilirəm. Meyxana deyə bilirəm, görsən deyə söz deyə bilmirsən. Deyirəm ya. Bir şey deyəcəm, hörmətli tamaşaçılar, reklam fasiləsindən ayrılmazdan önce bunu söyləyirəm, anonsa mütləq edəcəm, o şeiri çoxdan da söyləmirəm. Demək, Pərviz Bülbüləni necə tanımışam, şəxsən mən özüm. Neçə il bundan öncə, haradasa 10 il bundan öncə idi, deyəcəm, 2012-13-cü il idi, yox 10 il deyil, 2012-13 bu illər idi. Pərviz Bülbüləni şeirini gördüm internetdə, qarşıma çıxdı, ən çox qarşıma çıxan şeirlərdən biri oldu. Dəfələrlə qulaq astım, qulaq astım. Bəlkə bir gündə 100 dəfə o şeirə qulaq astım və mətər qaldım ki, bu qədər istedadlı bir insan nədən bugünə qədər tanınmayıb? Sonra maraqlandım, dedilər ki, müəyyən verilişlərə çıxır, az-az verilişlərə, son dövrlərdə verilişlərə dedi, çıxır, dəvət alır. Necə tanımışam, elə söyləyəcəm. Mən də efirdə Rəmiş müəllim, mənim qonağım idi, salamlayıram burada gözəl dəyərli sənətkarı. O şeiri söylədim və sevə-sevə söylədim. Qısa fasilədən sonra alınsa duet şəklində, alınmasa, bilmirəm, ya Pərviz söyləyəcək, ya mən, amma çox sevdiyim şeirlərdən biridir. Bugün Şua TV-də o şeiri söyləyəcək. Tacir Şahmaloğlu sahibsiz itlərin hücumuna məruz qaldı. Başına gələn faciəli hadisədən sonra sənətçi komaya düşdü. Birazdan... Başlayalım, efirdeyik. Söz vermişim, Pərviz, başlayalım. Gelsin. Bir vaxt ayrılığı təsvir edərdim. İndi ayrılmışım. Bir vaxt görüşümə gəlib gedərdin, indi yuxularıma gəlib gedirsən. Bir vaxt mən sənindim,
sən mənim tənim. İndi o barədə düşünməyiz. Bir bax, gözlərimdən öpərdin mənim. İndi gözlərimə görünmürsün. Bir vaxt bizi görən ayrı seçməzdi. İndi bizi görən nə fikirləşir? Bir vaxt aramızdan su da keçməzdi. İndi aramızda dağlar yerləşər. Sonraki peşmançılıq vermir fayda. Sonraki peşmançılıq verir fayda. Bu söz həqiqətdir, inanıram mən. Çünki bu peşmançılığı mən də çəkmişəm. Ay Pəris, çünki bu peşmançılığı mən də çəkmişəm. Səni sevdiyimi utanıram mən. Nə səni, nə sevinci sevdirəm. Çünki mən dərdimlə dostluq edirəm. Dərdim ara gedir, mən də gedirəm. O harda dayanır, dayanıram mən. Səni sevdiyimə utanıram mən. Səni sevdiyimə utanıram mən. Ayrılıq qəlbimə zəhərli bir ox. Ayrılıq qəlbimə zəhərli bir ox. Axtardım bu dərdin çarəsini çox. Axtardım. Vallahi axtardım. Bu dərdin çarəsi yox. Gecələr həsrətindən sarfaya yox, elə bil. Məzara uzanıram mən. Səni sevdiyimə utanıram. Utanıram. İndi bildim mi nə deməkdir eşq? İndi gördüm mü bir ürəkdir eşq? Sən heç sevdin mi? Eşqə düşdüm mü? Aş olan qəlbə nə gərəkdir eşq? İndi bildim mi nə deməkdir eşqə? İndi gördüm mü bir ürəkdir eşq? Sən heç sevdin mi? Eşqə düşdüm mü? Aş olan qəlbə nə gərəkdir? Gitmə, ağlayıram, yalvarıram, nə olar getmə, getmə, sızlayıram, yalvarıram, sənə getmə. Getmə, ağlayıram, yalvarıram, nə olar getmə, getmə, sızlayıram. Gecə yəqin sondu ömrüm, yuxuda qaçıb gözlərindən. Elə bilirəm dondu ömrüm, soyuğu çıxır dizlərindən. Nə bir adamım var yanımda, amma ki bu səslər nə səsdir. Mənə deyir onsuz da hamının, day özünə öz dərdi bəsdir. Nə başımın üstə təbibim, nə də ki əlac var yanımda. Nə bir qohum var, nə bir dost, nə də ki kömək var yanımda. Qəribə mələk var yanımda. Elə bil o mələk gəlib məni sənə aparmağa. Yanına gəldim bəlkə, üzünü gördüm bəlkə. Haqqını halal eylə, bu gecə öldüm bəlkə. Yanına gəldim bəlkə, üzünü gördüm bəlkə. Sabaha ümidim yox, bu gecə öldüm bəlkə. La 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 la. Geri döndürəm
geçmişi? Başka bir acı olmaz mı geçmişi? Yüreğimde son bir dirilişmişi. Dünyada ölümden başkası yalan. Son bir acı verdin mi geçmişe? Dünyada ölümden başkası yalan. Yalan, başkası yalan. Dünyada ölümden başkası yalan. Yalan, başkası yalan. Dünyada ölümden başkası yalan. Ben seven güzelin benzemir kara gözler bir güzelin gözüne. Emreder aşiki diye gözlerim üste koya özelin gözüne. Öl dese ölerim kırpmadan gözümü bakaram ecelin gözüne. Dese kal kalaram sevredip her şeye dözerim o sıkınca canına. Öl dese ölerim kırpmadan gözümü bakaram ecelin gözüne. Dese kal kalaram sebredip her şeye dözerem o sıkınca canı. Biri var. Tamam mı? Teşekkür ederim. Zamanla. Biri var. Uzayı yaklayaram ama. Ben o kadar severim ama. Her defa Vahsi versem ama buradan selamlıyorum. Her defa Vahsi görende derim ki. Selamlıyorum. Çok da görmürüm Vahsi'yi. İnşallah tezlikle görer gefirde. Görsem benden sağ oldu. Selam yok. Her defa ama derim ki bu mahnını ifade eder ki Perviz'e mahnısı derim. Teşekkür ederim. Tabi ama ona sürü ben, şehirde görüble bir ama durumu. Ne kadar güzel. Ben çok severim ama mahnını dinam artık. Teşekkür ederim Perviz. Ben... Ay ben sevenler çok, gönlümde biri var.
qalan sarayım ha. Hazırdan Şəbnəm Tozlu'nun anamansı var. Gəlsin. Thank you.
sensiz gözlerim. Ele yandım, ele yandım, ağladım. Uşaklıktan öğreştim gözlerim. Bu kırılmış ellerimle bağladım. Uşaklıktan öğreştim gözlerim. Ellerimle bağladım. Kövrəldi. Çünki o yanıqlı səsiniz hər zaman tamaşaçıya belə təsir bağışır. Yoxsa sən də mövzu ana olduqda. Siz efirdə olduğunuz zaman bunu özümü borc verirəm. Söyləyim bizim redaktor Könül xanıma. Gəlsin bütün alqışlar. Könül xanım, bilirsiniz ki, hər birinizlə ayrı-ayrılıqda efirdən öncə danışır və mövzular öyrənir. Hətta Könül xanım soruşanda Kişəbnəm, hansı mövzu ətrafında danışaq? Kişəbnəm xanım deyib ki, biz bilirsiniz, anam vəfat edib. Belə. Bizim redaktor Kişəbnəm xanıma söyləyib ki, biz bu mövzunu danışmayacaq. Çünki siz artıq kövrəmişsiniz başqa verişdə və biz bu mövzu ətrafında danışmaq istəmirik. Biz beləyik. Və mən bir şey söyləmək istəyirəm. Bir də Allah rəhmət etsin və bugün... Sən danışmaq istədin halda, biz danışmaq istəmədik. Bunu istədim tamaşaçılar bizimlə. Yoxsa mənim belə xasiyyətim yoxdur ki, efirdə gələn qonaq haqqında bir fikir söyləyim. Çünki nə varsa o deyə, hər şey olduğu kimi görünəndə daha gözəldir. Və mən indi ana ayrılığı adlı bir kliplə sizinlə sağollaşacağam. Rəhmət tamaşaçılar, Fərviz Bülbüləyə təşəkkürümü bildirirəm. Yeganə xanıma, Tacir Şahmalıoğlu ifasında ana ayrılığı klipi ilə sizinlə sağollaşırıq. Allah Taala heç bir zaman heç kəsə ayrılıq nəsib etməsin. Və yəni Musa Yaqub bu yaxınlarda qonağımız idi Nanəli verişində. Xalq şairi Musa Yaqubu burdan salamlayırıq. Ayrılığı o qədər gözəl vəsf etdi. Dedi, ayrılıq sənin bir gözünün olmamağı deməkdir. Təsəvvür edin, bir gözsüz yaşamaq nə deməkdir? Sağ olun, salamat qalın.